Salam əziz dinləyicilər, mən Kərimov Camal, Taymin biologiya üzrə təlimçisi. İndi isə Taymin sınaqlar toplusundan ümumi sınaq 7-nin ikinci sualını izah edəcəm. Sual: DNT molekuluna maksimum 4 rabitənin əmələ gəlməsində iştirak edən azot əsaslarının sayı 600 ədəddir. Əgər molekulda hidrogen rabitənin sayı 1800 ədəd olarsa, bütün nukleidlərdəki dezoksiriboza və fosfat turşusu, deməli, qalıqlarının cəmini tapın. Baxırıq, burada ən əsas məsələ diqqət edəcəyimiz budur. Azotlu əsasların sayı 4 rabitənin əmələ gəlməsində iştirak edən. Biz bilirik ki, guanin və sitozin aralarında 3 qat rabitə var və azotlu əsas dedikdə 3 qat rabitə, bir də özünün karbohidratdə 1 rabitə, yəni maksimum 4 rabitə əmələ gətirən azotlu əsas ya guanindir, ya da sitozindir. Burada gördüyümüz kimi bunların sayı 600-dür. Deməli, 600-ü böləcəyik 2-yə, bərabərdir 300 guanin və yaxud da 300 sitozinimiz vardır. Hidrogen rabitələrinin cəmi isə 1800 ədəddir. Və bu düsturdan hidrogen rabitəsi bərabərdir ümumi nukleotid üstə gəl sitozin sayından. Biz burada N bərabərdir hidrogen rabitəsi çıxılsın sitozin. Yəni 1800 çıxılsın 300, cəmi 1500 ədəd nukleotidimiz olmuş olur. Əgər 1500 ədəd nukleotid varsa, buradakı dezoksiriboza və fosfat turşusu qalıqlarının cəmini soruşuna görə hər birində bir dezoksiriboza və bir fosfat turşusu qalığı vardır. Ona görə də 1500-ü vuracaq 2-yə, bərabərdir cəmi 3000 dezoksiriboza fosfat turşusu qalığı olmuş olur. Doğru cavabımız B variantı olur. Sağ olun, növbəti sualların izahında görüşərik.